ATV-nin efirində yuxu kimi ağla gəlməz və gözlənilməz yeni ekran əsəri. Serial həvəskarları, yaxın əyləşin. Rövşən İsaqdan tamaşaçılara daha bir sürpriz. Təfərrüatlar bizimlə səndə. Studiyamızı ilə əməliyyat orada gedir. Studiyamıza dəvət eləmək istəyirəm Rövşən İsağı və İbrahim Çingizi və Aysel İbrahimovanı. Gəlsinlər, bugün axşam nə olacaq mən bilmirəm, amma hələ halda... Xoş gəldiniz, xoş gəldiniz, xoş gəldiniz. O qədər neçə illərdir? 2 ildir dayanıb serial, 2 ildir yoxdur bildiyim qədərilə. 2 il ərzində hələ biz ondan doymamışıq, o musiqilərdən. Və hələ də biz onu öz proqramımızda halallığını alıb istifadə edirik. Halalımız olsun. Çünki doğrudan da insanların qəlbinə yatdı, insanların ürəyinə girdi. Rövşəndən nə isə gözləyiriksə, nə isə gözləyirik Rövşəndən. Yəni, bu çox böyük bir məsuliyyətdir, bilirəm. İnsanların insandan nəsə gözləməyə. Çünki bunu mən şəxsi təcrübəmdən də deyirəm. Hər dəfə biz yaya tətilə gedəndə, geri dönəndə deyiriz, biz səndən gözləyirik ya. Gözləyirik ki, nəsə bir yaxşı bir şey çıxacaq ortaya. İndi Rövşən, biz səndən gözləyirik ya. Bir Allah şahiddir ki, Allahın bizə verdiyi nə qabiliyyət, bacarıq varsa, hamısını ortaya qoymuşuq ki, bizim haqqımızda fikirləşən insanları pəjmürd eləməyək, xəyal qırıqlığını uğratmayaq. Öncədən bir şey demək istəmirəm, amma çəkilən seriyalar, montaj olunan epizodlar mənə bunu deməyə əsas verir ki, məncə bu vicdan haqqından heç olmasa bir addım irəldə olmalıdır. Adətən pərvanələrin rəqsini görmüşdük biz. Ardınca gəldi sizin... Sonuncu fəsil, sonra vicdan haqqı. Sonra gəldi vicdan haqqı. Məsələn, sonuncu fəsil vicdan haqqı kimi də olmadı, pərvanələrin rəqsi kimi də olmadı. Amma pərvanələrin vicdan haqqı daha... Belə deyək də, xalqa yaxın və hamımıza da. Yəni, biz gözləyirdik o serialı. Bilirsiniz, hər gün olmaq səni mexaniki o ekran qarşısında otuzdura bilər. Amma həftədə bir dəfə olmaq səni gözlətməlidir. Gözləyirəm mən bu serialı, gözləyirəm ki, buna baxam. Aa, qaçmadı ki vaxtı, saat neçədir, neçədə olacaq yeri gəlmişkən? 21.30. 21.30-da, 21.30, aa, keçdi, qoy görək nə oldu orada. Biri var bu cürə münasibət, bir də var keç televizorda da, məsələn, Zaurun verilişi gedib, dalınca bir serial gedir, mexaniki olaraq adam oturub baxır. Məsələn, xətirlərinə dəyməsini, adətən belə olur da. Amma bir də var ki, həftənin 5-ci gününü gözləyir insanlar. Gözləyəcəyikmi yuxu kimini? Məncə gözləyəcəyik. Çünki biz bunun ssenarisini il yarım üstündə biz onun işləmişik. Bunun musiqisini 8 aydır biz onun üstündə. Yox, o not elə olmasın, bu not belə olsun. Yenə aktyor seçimində biz bir rola nə bilim neçə nəfər adam yoxlamışıq. Yenə bundan əvvəlki işlərimizdə olduğu kimi xeyli yeni simalar görəcək tamaşaçılar. Əla, əla. Bir ASL məsələn. Bir Aysel. Bir Aysel. Aysel mikrofonu götürün zəhmət olmasa. Aktrisasınız, yoxsa peşəniz aktrisalıq deyil? Musiqi, müğənniyəm. Müğənnisiniz. Nəzərə alsaq ki, opera və balet teatrının... Yox, sən nədənsə opera və balet teatrının, o birisi qəhrəmanı da gətirəndə Dilarənin yerinə opera balettən gəlmişdi. Bu da opera balettən gəlib. Xeyr, o mahnı teatrından gəlmişdi. Qohumum var orada, tanışım var orada. Nə məsələdir, oradan götürürsən hər dəfə. Əsas odur ki, istedad olsun. Hansı ünvandan gəldiyində mənası var ki? Yox, sadəcə olaraq ki, birinci seriyamızdan Aysel xanım sözün yaxşı mənasında tamaşaçıları təəccübləndirəcək. Sözü azdır. Şoka yaxın bir şey olacaq. Şoka yaxın, hətta. Artıq siz bunu çəkmişsiniz, bilirsiniz də, yəni ki, bu belə olacaqdır. Bəli. Biz də inanırıq, Aysel, siz nə dərəcədə inanırsınız? Yəni ki, məsuliyyətli bir işin altına girirsiniz hər halda. Düzdür. İlk öncə hər kəsi salamlayıram. Bizi izləyən hər kəsi salamlayıram. Burada oturan hər kəsi salamlayıram. İlk işimdir. Serialda baş rol ifaçısıyam. İlk işimdir, çox həyəcanlıyam. Bugün xüsusilə həyəcanlıyam, çünki... Bugün premieradır, yəni bugün ilk... İnşallah 21.30-da.
İnşallah. Hələ ki ssenarinin motivləri demirik. Niyə? Çünki axşam insanlar özləri otursun, baxsın. Bu gün axşam 21:00-da baxacaqlar. İbrahim, sən Rövşənlə artıq bir neçə il işləmisən bir yerdə, çalışmısan və sənin artıq kifayət qədər peşəkar bir ailədə doğulmusan, yəni Çingizin oğlusan və o sənin üçün bir məktəbdir zaten, amma həm də Rus Dram Teatrı sənin üçün böyük bir məktəb olub, çünki orada da sənin kifayət qədər rolların, yaratdığın obrazlar var. Burada nə hiss elədin? Yəni burada bu serialda Rövşən müəllim demədi, mən deyim. Siz nəinki Azərbaycan seriallarında, hətta Türk seriallarında bu serialda baş verən şeyləri görməzsiniz heç vaxt. Aha. Bu serialın ssenarisini çıxardıb kitab şəklində satsaq, bu bestseller olar. Hətta. 100%, hətta. Sonra əlavə eləyim ki, bu serial üçün, məhz bu serial üçün 23 kilo çəki atmışam. Aha, hətta bu seriala görə. Bəli. Bəli. Və səbəbini bir neçə seriyadan sonra izləyicilər biləcək. Yəni mən Instagramda tamaşaçılar 11-ci, 12-ci seriyada görə biləcək. Biləcək. Həftədə bir dəfə gedəcək, cümə günləri yayımlanacaq, 21:30-da olacaq. Bəli. Zaur bəy, bizim Vicdan Haqqı serialında saatı nə qədərdi? Elə onu demək istəyirəm. Vicdan Haqqı serialında tamaşaçıların bizdən incik düşdüyü bir dənə məqam vardı ki, azdı. Aha. Yəni ki, xronometraj azdı, dəqiqəsi azdı. Bizim bu Yuxu kimi serialı tam 90 dəqiqədir hər seriyası. 1 saat yarım. 1 saat yarım. Aha. Amma birinci seriyamız i̇ki tam 2 saat. Vay vay, insanlar yatmazlar ki, yoxsa? Yox, yatmazlar yox. Əsas bizim üçün maraqlı tərəf nədir? İnsanlar o 2 saatı necə gəlib getdiyini hiss eləməsin. Rövşən bəy, siz peşəkar bir rejissorsunuz. Yəni siz kifayət qədər filmlər, sənədli filmlər və digər-digər seriallar mənəcə sizin işinizin kiçik bir hissəsidir. Çünki peşəkar işləriniz var sizin, doğrudan da böyük işləriniz var. Və mənə maraqlıdır, bax, biz bu saat sosial bir layihənin içində oturmuşuq. Və burada onlarla, yüzlərlə talelər, insanlar gəlib gedirlər. Mənim gözümün qarşısından artıq 10-cu ilə keçəcək ki, nə qədər talelər görürəm mən burada. Və bəzən zamanında seriallar bizim həyatımızın bütün bir hissəsini tuturdu. Və demək olar ki, insanlar özlərini serial qəhrəmanlarına, serial hadisələrinə artıq bənzətməyə başlayırdılar. Və serialların, filmlərin belə deyək də, insanların həyatında, məsələn, Sovet dönəmində çəkilmiş bir çox filmlərin insan həyatında çox böyük bir rolu və yeri olub, bilirsiniz bunu. Və indi də elə Amerikada çəkilən və yaxud da dünya, belə deyək də, film industriyasına baxsaq, orada çəkilən filmlər insanları həm də istiqamətləndirirlər. Yəni, bu sadəcə olaraq bir təxəyyül məhsulu, bir sadəcə olaraq populyar reyting xatirinə çəkilmiş bir serial mı olacaq, yoxsa doğrudan mı bizim əxs eləyə biləcəyimiz? Çünki niyə bunu sizə deyirəm? Çünki siz doğrudan da insanları özünüzə baxdıra bilirsiniz. Yəni, biz həm də tərbiyəvi mövzuda nələrsə biz əxs eləyə biləcəyik kimi. Çünki bunların çox böyük rolu var bizim həyatımızda. Gözəl gözlü sevgilim, elə sarıl ki, ətrin üstümdə qalsın. Adın dilimdə, səsin qulağımda, nəfəsin sinəmdə gedirəm. Allah xoşluq versin. Axşam, haradasan? Atam mənim həmi verdi. Deyir, bir həftəyə toy eləyəcək. Amma tək verdim, sənsiz. Teymurun oğlu Cövdətə verdim. Bitti qutardı, onu yadından çıxart. İndi insafla danışaq da, Cövdətlə o müqayisəyə gəlməz axı. Yarımçıq qaldı cavabınız, istəyərəm, alam onu sizdən. O, məsələ ilə bağlı belə deyim də, Zahur bəy. Serial, yəni ekran əsəri nə istəyər? Problem olsun. Bəli. Problem olmazsa tamaşaçı onun nəyinə baxacaq? O problem Azərbaycan cəmiyyəti üçün, bizim mental üçün nə qədər yapma deyilsə, o qədər inandırıcı olur. Söz yox ki, aktyor oynadı, onun üstünə gəlir. O problemləri nə qədər biz canlı şəkildə göstərə bilsək, təbii ki, tamaşaçıların oradan əxz eləyəcəyi, özünə pay götürəcəyi nələrsə olur. Ümumiyyətlə, ssenaridə də çətin məqam odur ki, serial ssenarisində dilemma yaransın. Yəni, qoyulmuş bir problemin bunun həlli, hə, sonda bu belə olacaq, bu da belə olacaq deyə asan görünməsin. Və bu üzünə də həll ola bilər, o üzünə də həll ola bilər. Bizim bu serialda, mövzuda kifayət qədər dilemmalar var. Dilemmalar var və tabu, qadağan olunmuş mövzular var. Belə qanunların, cinayət məcəlləsinin
qoyduğu qadağa yox. Psixoloji, yəni olmaz. Elə şeylər var ki, olmaz. Onu adam düşünməyə də özünə icazə vermir. Biz mümkün qədər bax bu belə variantlarda reallığı əks elətdirirmi özündə? Yəni reallıqda hansısa 100. bir materialdan, hansısa kimsə taleyinə mi götürülüb yoxsa? Xeyr. Biz konkret kiminsə taleyini götürməmişik. Azərbaycan cəmiyyəti üçün o qədər oxşar, o qədər bənzər hadisələr baş verib ki. Hı-hı. Yəni mən bilirəm ən azından bizim bu serialımızın mövzusunu yaşamış 20-yə yaxın adam tanıdıq. Hətta sizin tanıdıqlarınız. Təkcə mənim tanıdığım 20-dən çox. İnşallah biz inanırıq ki, bu gün 21:30-da çox maraqlı bir serialı izləyəcəyik 2 saat. 2 saat. Biraz məni qorxutdu 2 saat, açığını deyim. Ki 2 saat insanlar oturub baxacaqmı sonuna qədər? Bilmirəm ki, yəni onu mən indidən nəsə desəm biraz ay. 2 saat, yox, 2 saat çox böyük bir müddətdir. Düzdür, biz hər gün 4 saat efirdə oluruq. Burasını amma baxır insanlar. Ona görə də əslində bizim elədiyimiz də çox ağırdır. Hər halda hər gün başqa-başqa talelər. Məsələn, sizin dediyiniz o tabu talelərdən biri də bizim studiyamıza indi gələcək. Evli və 2 uşağı olan bir qadın və subay bir oğlan evləniblər, artıq bir övladları da var. Ana isə heç bir vəclə onların birləşməsini istəmir. Bu artıq reallıqdır, qarşımızdadır. Bu artıq dilemmadır. Bu artıq dilemmadır. Bəli, belə bir dilemma bizim qarşımızdadır, baxın. Və xanımın birinci həyat yoldaşı övladlarını geri götürmək istəyir. Xanım onları vermir. Oğlansa anasına qarşıdır və deyir ki, xeyr, dünya dağılsa da mən o xanımdan bir yerdə bərabər olacağım. Bu da sənin üçün canlı serial. Həyat. Allah köməklər olsun. Həyat, bu da həyat. Bu da həyatın bir parçası. Yəni, inşallah mən, Rövşən, sizə uğurlar arzulayıram. Sizdən hər zaman yaxşı işlər gözləyirik, görürük və arzu eləyərdim ki, bir də arzu eləyərdim ki, aktyorlar və aktrisalar sonuna qədər sizlə bərabər olsunlar. Yəni, yarı yolda sizi qoymasınlar. Aktyor və aktris eşidir. Yəni, onlardan başqa digərlər önəmli deyilmi? Yəni, belə anladım. Yox, bu serialda mən tam əminliklə deyirəm ki, elə problem olmaz. Heç kim getməyəcək. Yox, getməyəcək yox. Buyurun. Biz onun serialları, mən hamısına baxmışam. Bu gənc aktyor və aktrisaların ləhcəsinə diqqət. Çığını, cığını. Rövşən mənim, qadan alım. Hə, gələcəm, gedəcəm. Hə, hə. Yoxdur. Olmayacaq. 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 Rövşən, sizə uğurlar arzulayıram. Axşam saat 21:00-da mütləq izləyəcəyik. İbrahim, uğurlar arzulayıram. 21:30-da, 21:30-da mütləq izləyəcəyik. Mən də baxacam. Baxan kimi fikirlərimi sizə yazacam. Uğurlar sizə. Uğurlar.